Bir müddət əvvəl Bodrumda oğlunun yanında çılpaq üzməsi ilə gündəmə gələn model Katie Price bu dəfə Taylanda yollanıb. 5 uşaq anası olan 41 yaşlı İngilis model Taylandda fotosesiya etdirib. Fotosesiya zamanı lüt olan modelin üzərində sadəcə şəffaf tor olub. Qeyd edək ki, Katie axırıncı dəfə buskaltersiz görüntülərində onun bədənində və sinəsində kiş izləri var idi.